Tama deyə necə gəlmək olar? Şirkət olmadan özümüz necə müraciət edək? Özümüz müraciət edə bilmiriksə, başdakı şirkətlərə də güvənmiriksə onda nə edək? Hər vaxtınız xeyir olsun əziz izləyicilər. Bu gün sizə yeni mövzu ətrafında danışıb məlumat verəcəm. Sona qədər baxıb məlumat alın və sonda özünüz qərar verin. Kanala abunə olub videonu bəyənməyi unutmayın keçək bizim mövzumuza. Ən başta sizi Kanadaya gətirən səbəb nədir? Bunu özünüzdə tapmalısınız. Nəyə görə Kanada? Bəlkə sizin inkişaf eləməyi istədiyiniz sahə heç Kanada deyil, bəlkə sizin uyğun ölkə Kanada deyil və ya tam əksinə. Yəni ümumi olaraq özünüzdə tutarlı səbəb olmalıdır. Hər dəfə mentorluq proqramında insanlarla danışanda bu sualı verirəm ki, məlumatları olsun. Mentorluq proqramı nədir? Bu barədə də məlumat verəcəm növbəti hissədə. Deyək ki, sizin səbəbiniz var və bilirsiniz ki, niyə görə sırf Kanada'ya gəlmək istəyirsiniz. Bəs sonrakı mərhələ nədir? Növbəti mərhələ tək və ya ailəvi gəlirsinizsə, bilməlisiniz ki, hansı imigrasiya proqramı sırf sizə uyğundur və ona uyğun hazırlanıb sənədləri yığmalısınız. Çünki bildiyiniz kimi, Kanada da yüzdən çox imigrasiya proqramları var və əylət üçün hər namizəd üçün şərtlər və müraciət vaxtları da dəyişir. Gəlmək istədiyiniz əyaləti və proqramı deyək ki, seçdiniz. Daha sonra şərtləri öyrənməlisiniz ki, nə qədər uyğunluğunuz var, bunu biləsiniz. Çünki sizin əyalət və proqramı seçməyinizdən əlavə, həmin əyalət də sizi seçib qəbul verməyi üçün Müəyyən göstəricilər mütləqdir. Növbəti proses müraciət etmək idi, amma bilmirsiniz ki, necə müraciət edəsiniz. Bakıdakı şirkətlərlə əlaşınız, özünüz, yoxsa Kanadadakı şirkətlərlə vəkilərlə bunu edəsiniz. Mən məsləhət görərdim ki, ya özünüz müraciət edin mənim kimi, ya da Kanadadakı güvənli və dövlət qeydiyyatında olan təsdiq olunmuş şirkətlərlə bunu edəsiniz. Çünki Bakıda heç bir şirkət tanımıram ki, düzgün iş görüb Kanadaya insanların imigrasiyasını edə bilən biri var. Əgər varsa, mənimlə əlaqə saxlayın gördüyünüz işləri təqdim edin və burada da adamlar mənə feedback versə, problem yoxdur. Əməkdaşlıq üçün danışa bilərik daha sonra. Bundan sonra hər bir şey hazırdısa, Dövlətin rəsmi saytında müraciət forması yaradım. Sənədləri yükləyin, məlumatları yazın və ödəniş etdikdən sonra təsdiq edib gözləyin cavabınızı. Ödəniş hər bir viza növünə aid olaraq dəyişir. 100 dollardan başlayaraq 3000 dollara qədər də dəyişdir. Bayaq da dediyim kimi mentorluq xidməti. Əgər ödənişli mentorluq proqramı ilə bağlı məlumat almaq istəyirsinizsə, aşağıda açıqlama hissəsində link yerləşdirmişəm. Keçid edin və mentorluq proqramını seçin. Tam ətraflı oxuyun, məlumatınız olsun. Ki, bu nə barədədir və hansı proqramlar üzrə mən məlumat verib müraciətə hazırlaşıdırıram. Daha sonra sizi qanə edirsə, gün təyin edin. Sonra mən də sizin yazdığınız özünüz haqqında qısa məlumatı oxuyub dəyərləndirəcəm. Hər hansı proqramlara müraciət etmək şansınız varsa və göstəriciləriniz də uyğundursa, qəbul edib sizi müraciətə hazırlaşıdıracağam. Unutmayın, Kanada haqqında ən dəqiq və rəsmi məlumatları mən paylaşıram. Kanalı abunə olub videonu bəyənin, daha çox məlumatlarla növbəti videoda görüşənəcək. Uğurlar.